Adı işçi olan da Pütöcünü Abdelkadırı, Hazini kritika batəliyiri, üzdənə olmasa da dostaş neynə oturanda dallarıca basıb bağlayırı. Üzdənə demək riskdir, razılaşmayacaq, hələ üstəlik bir dənə də qapbaz vuracaq. İşdən qovmasa nəzir ver, o ki bir də görürsə möcüzə zad olur. Bizdən biri Abdelkadır, ya Hazin olur, başlayır eyni şeylər ələməcə. Başa düşür ki, iş görmək asad dögül, başı qarışır kritika batəliyənləri şillənəməcə. İşi asanlaşdırmağa halı qalmır, hələ də yerimizdə qurdalanırıq. Biz burada şillə qapaz oynayanda ubri mələn cəmatı bir-birinə qulaq asarsa rakın dərmanını yumurtlayan toğ düzəltməkə başlayıb. Yuxarı mələlərin birində bir axsaqqal olub. Bir dəfə qonşusu ilə spor eləyəndə deyib ona ki, mən sənə razı dögürəm. Ancaq sənin fikrivi deyə bilmək üçün ölməkə də razıyam. Ölmək lazım dögür, mən ölüm. Prosta mişət eləməyək, onda həm söz demək örgənərik, həm de iş görməkək. Ne üçün örgənmək istəmirik?